Ermənistanın işğalçılıq siyasətinə son qoyulması həm də ermənilərin öz orduları barədə uzun illərdən bəri formalaşdırdıqları saxta döyüşkənliyi mifini də kökündən darmadağın etdi. Azərbaycanın hərbi siyasi qələbəsi ilə regionda yaratdığı yeni reallıqlar dünya erməniliyi və onun havadarlarını uğursuzluq zolağına salmaqla yanaşı, həm də bu məğlubiyyətlə barışmaqdan başqa yolun olmadığını göstərdi. İstər işğal dövründə, istərsə də vətən müharibəsinin gedişində Ermənistana maddi və mənəvi dəstək göstərən və bu vassal ölkəyə böyük qardaş, böyük bacı kimi himayədarlıq edən dövlətlər hazırda hərbi siyasi fiyaskodan ayrıla bilmirlər. Tarixi zəfərimizdən sonra dünya azərbaycanlılarının 5-ci qurultayının Şuşada keçirilməsinin də bu baxımdan tarixi əhəmiyyəti və rəmzi mənası var. Biz təkcə Ermənistanla müharibə aparmamışıq. Biz təkcə dünya erməniliyi ilə müharibə aparmamışıq. Biz Ermənistanın himayədarları ilə müharibə aparmışıq. Və bu müharibədə qələbə qazanmışıq. Ona görə bu qələbənin tarixi əhmiyyəti daha böyükdür. Biz sübut etmişik ki, biz ölümə getməyə hazırıq. Öldü var, döndü yoxdur. Və müstəqillik dövründə, vətənpərvərlik ruhunda yetişən gənclərimiz ölümə gedirlər. Bilərəkdən ölümə gedirlər vətən uğrunda. İşğala məruz qalan ölkə ilə işğalçı arasında ədalət meyarını itirən və erməni lobbisinin, erməni pərəst dairələrin tam təsiri altında fəaliyyət göstərən himayədar dövlətlər 30 il ərzində faktiki olaraq Ermənistanın vəkili kimi çıxış edirdilər. Azərbaycanın tarixi ədaləti təkbaşına bərpa etməsi isə yeni konfigurasiya yaratdı. Tərəfsizlik prinsipini göz ardı edən və yalnız regiona turist səfərlərindən başqa konkret iş görməyən ATƏT-in Minsk qrupunun da tarixin arxivinə göndərilməsi bu baxımdan təsadüfi sayılmamalıdır. Həmsə deyirlər ki, 28 il boyunca bizə heç bir faydası olmadı. Bir avuç toprağımızı geri vermədi. Ayrıca Azərbaycanın işgal edilmiş topraklarına karşı bir soğukluk vardı. Birleşmiş Milletler'in 4 kayıtnamesine rağmen bu topraklar geri verilmedi. Burada siyasi bir uğur, diplomatik informasiya savaşı yapıldı. İkinci Qarabağ müharibəsi zamanı Ermənistanın dırnaqarası yenilməz ordu mifi 10 min Ferrari'nin olması fonunda sabun köpüğü effekti yarattı. Azərbaycan gəncliyinin isə vətən müharibəsindəki misilsiz qəhrəmanlıqları, xüsusən Şuşanın alınmasında göstərdiyi peşəkarlıq dünyanın aparıcı hərbi mərkəzlərində öyrənilir. 44 günlük savaşda gənclərin rolu həlledici xarakter daşıdı. Vətən müharibəsində düşmənlə mübarizədə ordumuzun əksər hissəsini gənclər təşkil etdi. Milli ruh, torpaq, vətən sevgisi, ləyaqət onları qələbəyə apardı. Həmrəli rəmzinə çevrilən dəmir yumruqla qorxu bilmədən ölümün gözünə dik baxan əsgərlərimiz düşməni tarixi vətənimizdən qovaraq ədaləti bərqərar etdi. Çünki vətən müharibəsi bizim üçün təkcə torpaqlarımızın işğaldan azad olunması deyil idi. Eyni zamanda bu bizim üçün bir qürur məsələsidir. Bu bir namus məsələsidir ki, bunu da Azərbaycan gəncliyi bütün dünyaya göstərdi ki, Azərbaycan doğrudan da böyük dövlətdir, Azərbaycan böyük xalqdır və onların da yetişdirmələri, gənclərimiz belə qəhrəmandılar. Şuşada keçirilən dünya azərbaycanlılarının zəfər qurultayı Azərbaycanın hərbi, siyasi, diplomatik qələbəsinin bir daha dünyaya nümayişi kimi də xarakterizə oluna bilər. Regionda yaratdığımız yeni geoiqtisadi və geosiyasi reallıqların dünyada qəbul edilməsi Ermənistan və onun dişsiz himayədarları üçün də nümunə olmalıdır. Elnur Hacıaliyev, Nuray Mustafa, Həsən Əhmədov, ASTV Xəbər.